Kupçalı, iki otağa düzəlmə. İki otağa düzəlmənin ən yaxşı proyekti. Çünki mətbəx hissəsi ayrıca saxlanılıb, əziz dostlar. Bura qonaq otağıdır. Mənzilin də baxışı əsas küçəyədir. Kristal bir yaşayış kompleksinə Xırdalan şəhərində Köhnə bazarla üzbəüz yerləşir. Ümumi sahə 42 kvadrat təşkil edir. Rahatlıqla alıb 400 manata kirayə verə bilərsiniz. Əsas qapıdan giriş hissə. Girişdən sağ tərəfdə yataq otağı. 13 mərtəbəli binanın mənzil yerləşir ikinci mərtəbəsində. Kupçalı da təbii ki. Ümumi sanuzeli. Binanın iki sürətli lifti, yeraltı dayanacağı var. Sonda mən mənzilin eyvanını çəkib təqdim edirəm. Evin isitmə sistemi kombidir. Baxışı çox gözəldir. 97 min manat start qiymət təyin olunub. Real alıcıya evə baxdıqdan sonra əlbəttə ki, endirim nəzərdə tutulub. Kupçalıda bir daha qeyd edirəm. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa nömrə ilə əlaqə saxlaya bilər. Kanalımıza abunə olub bizi daha ətraflı izləyə bilərsiniz. Bu günlük o qədər.